Ermənistan Azərbaycana qarşı olan təcavüzkar mövqeyinə son qoymalıdır. Türkiyə mətbuatının məlumatına görə bunu Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyasının sözçüsü Ömər Çelik deyib. Çelik qeyd edib ki, Türkiyə prezidentinin andiçmə mərasimində Ermənistan başnazirinin iştirak etməsi münasibətlərin normallaşmasına tövbə verə bilər. Türkiyə Cənubi Qafqazda sülhün və təhlükəsizliyin olmasını arzu edir deyə Ömər Çelik əlavə edib.